163 nəfəri öldürüb ki, ümumiyyətlə, söhbətlər gəzir deyilənə görə bu minlərlədir. Amma rəsmi bunları eləyib. Sonra da müraciət eləyib Rus imperiyasının qoşunlarını öz ölkəsinə, öz hakimiyyətini möhkəmlətmək üçün çağırmış bir adam vətən xainindən başqa bir şey deyil ki, biz tariximizdə bunu görmüşük də, bu Qazaqlar Musabəyovu, Əl-Heydər Qarayevi, Ağamalıoğlu, Çingiz İldırımı. Biz bu, hələ əslində biz, bizim o dediyim Nəriman Nərimanovu, halbuki burada hələ müəyyən bəlkə də fərqli məqamlar var. Qazaxıstandakı son hadisələrlə Rusiya bildirdi ki, bu ərazilər bizim nəzarətimizdədir. Heç kim özünə əmin ola bilməz. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı tarixçi Alim Paşa Oğuz deyib. Tarixçi artıq Qazaxların özünün də nifrət etdiyi, xain adlandırdığı Tokayevin hakimiyyətinin Rusiya tərəfindən möhkəmləndirildiyini bildirib. Qazaxıstanda baş verənlərin Azərbaycanda təkrarlanması da mümkün ehtimal olunan məsələdir deyə Paşa Oğuz əlavə edib. Rusiya bu hadisələrlə göstərdi ki, yox, belə deyil, özünə əmin ola bilməzsən, bu ərazi bizimdir, bu ərazi bizim nəzarətimizdən kənarda qala bilməz və nəinki bu ərazi bundan sonraki bizi bir növ gizlətdiyin əraziləri, yəni Özbəkistan, Türkmənistan, Qırğızistan və Tacikistan da bizim hədəfimizdədir. Biz oradan da məhsəl Afqanistana yaxınlaşmaq fikrindəyik, sən bizə mani ola bilməzsən deyib, orada faktik olaraq dövlət çevriş elədilər. Əvvəzdən hazırlanmış senari üzrə insanları qaldırdılar, ordu yer etmək və hakimiyyəti dəyişmək üçün əsaslar yaratdılar bu dağıntılarla, bu hücumlarla. Ya bir sırf rüsvayçı bir Qazaqların özünün də şərəfsiz və xain adlandırdığı bir prezidenti möhkəmlətdirdilər, yeri gəlmişkən bu bizə də dərs olmalıdır. Yəni Qazaxıstanda baş verənlər birbaşa Azərbaycanda təkrarlanması mümkün ehtimal olunan bir məsələdir. Və vaxtında Tokayevin Azərbayev özü də öz qoltuğunun altında böyütmüşdü, böyütmüşdü, yetişdirmişdi və yaxud da ki, ola bilsin ki, sifarişlə təyin olunanda mani olmamışdı. Hər halda Tokayevin əlindən Nazarbayev erasını bitirdilər və Rusiyanın daxili və xarici siyasətinə, bütün tələblərinə tam şəkildə uyan mülki bir Qazaxıstan hakimiyyəti formalaşdırdılar. Yəni bu baxımdan baxmayaraq ki, bu adam prezident idi, bunun prezident statusu var idi, amma ölkənin real idarəçiliyi Nazarbayevin əlində olduğunu nəzərə alsaq, tək son 30 ildə yox, həm də eyni zamanda bütüldə də, yəni Tokayev seçiləndən, təyin olunandan sonra faktik olaraq o da dövlət çevrilişi baş verdi və növbəti mərhələdə hesab edirəm ki, bəli, Rusiya özünün o planlarından əl çəkən deyil və o planlar həyata keçirməyə cəhd edəcək. Hədəf Azərbaycan və Özbəkistan olacaq. Özbəkistan Orta Asiyanın əsas dövlətidir, açar dövlətidir. Tam mərkəzindədir, həm 30 milyondan yuxarı əhalisi var, həm coğrafi mövqeyi elədi, həm xarizması, həm də ümumiyyətlə Türkistanda dövlətçilik ənənəsi məhz Özbəkistanla bağlıdır, hamımız bildiyimiz kimi. Özbəkistanı da bu ODKB-nin, o KTMT-nin daha doğrusu sammitində, toplantısında Lukashenko'nun xüsusi sifət ifadəsi ilə hədələməsi də eləməz onun ilkin göstəricisi də elə bir.